deyilsiz. Yəni ki, prezident dəymirsə sizə, deməli, siz prezidentin adamısınız. Belə mi çıxır, bilmirəm. Amma biz danışırıq, əziz tamaşaçılar. Prezidentin adamıdır, deyilik. Dövlətin adamıyıq, dövlətçiyik. Danışırıq biz burada. Nə qədər danışmaq mümkün olarsa, biz danışacaq. Prezident haqqında da sözümüzü deyəcəyik. Açıq deyəcəyik, mərd deyəcəyik. Yəni, burada mənə bugün Moskvadan 13 dəqiqəlik bir, 25 dəqiqəlik bir, 7 saniyəlik də bir səs yazısı göndəriblər. 27 dəqiqəliyə qulaq asa bilmədim, 13 dəqiqəliyə bir təhər qulaq asdım və hiss elədim ki, adam orada bir davanın içinə düşüb və mənə deyir ki, əvəz müəllim, biz deyir otururuq, baxırıq, bir adam var idi. Dedim ki, niyə baxmırsan əvəz Zeynallıya? Deyir, adam qayıtdı, dedi ki, ona bax elə, o gündə bir kostüm giyinir, hardan alır bu kostümlar? Deyir, mən də onunla dalaşdım, əvəz müəllim deyir, qurban olum sizə, əzəl axır sizin başınıza bir iş gələcək. Valla bu millətə deyir, heç nə eləyəsi döyülsüz, düz problemləri də düzəldəsi döyülsüz. Onu bağlayın, sən Allah gedin, uşaqlarımızın zadın yanında bir təhəri xarici ölkələrdə yaşayın, sizə orada zaten daha çox iş görə bilərsiniz dünya üçün. Təsəvvür edirsinizmi? Bəzi vətəndaşlarımız o kostümü hardan aldı, niyə iki kostüm giyinir? Halbuki mən bu kostümların hesabını vermişəm. Gedin historiyada 100 dollara 2-3 kostüm ala bilərsiniz İstanbulda. Yəni mən də 5-6 kostüm almışam ki, heç olmasa hər həftə birini dəyişək çıxaq, hamısı da kirlənib, yəqin ki, oradan da o kir görünür. Yəqin bu günlərdə bunu kimyəvi təmizləməyə də verəcəm. Bu dəfə də kostüm ala bilmədim İstanbuldan, onu çıxışdıra bilmədim. Və siz bu şeylərə inanmayın, əziz tamaşaçılar. El adamlar olacaq. Buradan deyirəm, Qarabağdan danışırıq, deyir ki, Ukraynadan niyə danışmışsınız? Ukraynaya keçirəm. Deyir, niyə Qarabağdan danışmışsınız? Qarabağa keçirəm. Deyir, Şuşadan danışın, Şuşaya keçirəm. Məsələ deyir ki, güya bu problemləri bu həll edəcək. Yəni, hər şey var. Yəni, 10 barmağının 10-unu da şam eləsən, niyə yandırır, dəli olub bu, deyənlər var. Bu nə danışır, bu deməli prezidentin adamdır, buna icazə veriblər, bu tənqid edir, deyənlər var. Nə eləsən tərsini yozanlar var, onlara baxmayadan da, baxmadan davam edəcək. Böyük Mustafa Kemal Atatürk deyir ki, sən aşağılayacaqlar, üstünə gələcəklər, yolunu kəsəcəklər. Ümumi deyirəm təbii ki, mən statı tam olduğu kimi demirəm. Səni hər cür yolundan yıldırmağa çalışacaqlar. Heç nədən usanmadan, heç nədən çəkinmədən yolunda davam edəcəksən. Bir gün sənə xor baxanlar, sənə aşağılayanlar, sənə ağız büzənlər, sənin qarşında sən haqlısan, sən böyüksən deyəndə onlara acı-acı güləcəksin. Mustafa Kemal'ın ömrü budur. İnsanıq. Ona görə də biz heç nəyin iddiasında deyilik. Mən bu millətə bildiklərimi anlatma iddiasındayım. Vəssalam. Bəzən baxıram, səsim ucalır, azaltmaq istəyirəm. Azalır, ucaltmaq istəyirəm. Amma əziz tamaşaçılar, biz bu millətin səsiyik və biz bu millətə məxsusuq. Biz bu millətə yalan danışmayacaq. Onların dərdlərini öz dərdimiz hesab edirik. Çünki biz onların içindəyik. Biz onlardan fərqli bir şey deyilik.